Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın tapşırığı ilə millet vəkilinin səhhəti üzrə daha bir konsilium olub. Oxu az xəbər verir ki, səhhətində yaranan problemlərlə əlaqədar sentyabrın 23-də mərkəzi klinik xəstəxanaya yerləşdirilən millet vəkili Qənirə Paşayevanın reanimasiya şöbəsində müalicəsi davam edir. Millet vəkilinin səhhəti ilə bağlı məsələlər ilk gündən birinci vitse prezident Mehriban Əliyevanın nəzarətindədir. Heydər Əliyev fondunun əməkdaşları, mərkəzi klinik xəstəxananın həkim personalı və Mehriban Əliyevanın tapşırığı ilə Türkiyədən konsultasiya cəlb olunmuş həkim mütəxəssisləri ilə daim əlaqədardır. Bakıya dəvət edilmiş Türkiyəli həkimlə yanaşı, mütəmadi olaraq qardaş ölkədə olan digər həkimlərlə də video bağlantı formatında məsləhətləşmə aparılır. Növbəti konsilium zamanı Qənirə Paşayevanın səhhəti ilə bağlı vəziyyət bir daha dəyərləndirilmişdir. Mərkəzi klinik xəstəxananın reanimasiya şəraitində tələb olunan müalicə protokoluna yeni dərmanlar da təyin edilmişdir.